Balakən rayon Tülükəndi 4 yol ayrıcılığında yerləşən torpağı sizə təqdim edirəm. 17 zot torpaqdır, kubçalıdır. İçində hər bir meyvə ağaclarından var. 7 dənə fındıq, qalanı yekə gördüyünüz kimi bar verən ağaclardır. Qiyməti, 17 zotun qiyməti 12 min manatdır. Endirim olacaq. Yenə təkrar edirəm, tam kubçalıdır. Torpaq təcilli satılır. İki taraflı yoldu, yani torpaq iki taraflı yolda, yoldan girişi çıxışı var. Gördüyünüz bu yoldur. Asfaltın kənarıdır. Oldu, sağ olun.